بسم الله الحمد لله والصلاة والسلام على رسول الله رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما أما بعد Əziz həmvətənlərim, möhtərəm müsəlmanlar, bu dəvəki söhbətim Qədirxum hadisəsi haqqındadır. Çünki bu günlərdə bəziləri belə bir bayram keçirirlər. Quran və sünnədən heç bir səhih dəlil yoxdur bu bayramın olmasına. Təbii ki, bunu kimlər keçirir, məlumdur. Ümmətin belə bir bayramı yoxdur, müsəlmanların belə bir bayramı yoxdur. Qədirxum hadisəsi tarixdə baş vermiş bir hadisədir. Və onun baş verməsinin xüsusi səbəbi var. Bəzi insanlar isə tarixdə baş vermiş bəsit bir hadisəni böyük bir bayrama çeviriblər və sanki İmam Əli radiyallahu anhunun xilafətinə dəlil kimi qəbul edirlər. Halbuki nə İslam alimləri, nə də müsəlmanların icması, ittifaqı bunu belə başa düşməyiblər. Tarix boyu bu belə başa düşülməyibdir, bu dəlillər. Və bu hadisənin tarixindən danışsaq, bildiyimiz kimi Peyğəmbərimiz sallallahu aleyhi və səlləm vida həccini etmişdi və artıq İslamın bütün hökmləri, əhkamları tamamlanmışdı. Və Peyğəmbər sallallahu aleyhi və səlləm həcci tamamladıqdan sonra üzü Məkkədən Mədinəyə tərəf yol alır. Mədinə yolunun üzərində Xum adlı bir vadi olur. Və həmin vadiyə çatanda Peyğəmbər sallallahu aleyhi və səlləm səhabələri ilə qərara gəlir ki, həmin yerdə istirahat eləsinlər. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin adətindən idi ki, səhabələrinə bütün hallarında münasib olan kimi nəsihət eləsin, moizə eləsin, onlara bəzi tövsiyələr eləsin. Xum adlı vadidə Peyğəmbər sallallahu aleyhi və səlləm qərara gəlir ki, səhabələr, yəni istirahat eləyən məqamda onlara bəzi moizələr etsin, öyüd nəsihətlər versin. Və həmin yerdə Peyğəmbər sallallahu aleyhi və səlləm qarşı tərəfin dəlil gətirdiyi hansı ki, bayrama çeviriblər, həmin sözü işlədir ki, mən kimin mövlasıyamsa, Əli onun mövlasıdır. Yəni, mən kimin dostuyamsa, Əli onun dostudur. Niyə Peyğəmbər sallallahu aleyhi və səlləm belə bir söz işlətmişdi? Çünki Əli haqqında, radiyallahu anhu haqqında bəzi narazılıqlar var idi, xüsusən də bəzi ərəb qəbilələri arasında qənimətlərin bölüşdürülməsi məsələsində narazılıqlar var idi. Və bu narazılığın səbəbi Əli radiyallahu anhunun bəzi ərəb qəbilələri arasında bölüşdürülən qənimətlərin üzərinə təyin etdiyi şəxslər haqqında idi. Və bu narazılıq artıq Peyğəmbər sallallahu aleyhi və səlləmə gəlib çatmışdı. Bu narazılıq həcdən qabaq baş vermişdi. Həcdən sonra isə onlar üzü Mədinəyə yol alarkən Peyğəmbərə bu narazılığı bildirirlər. Peyğəmbər sallallahu aleyhi və səlləm də həm Əli radiyallahu anhunun orada olmasından, həm də həmin qəbilələrdən bəzi insanların orada olmasını fürsət bilib, onların arasını barışdırmaq istəyir. Və bu söz-söhbətlərə son qoymaq üçün, onların arasını düzəltmək üçün Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, mən kimin dostuyamsa, Əli də onun dostudur. Hadisənin tarixi reallığı budur. Hadisənin baş vermə səbəbi budur və çox bəsitdir. Onların arasında narazılıq var, ərəb qəbilələri arasında Əli radiyallahu anhunun bəzi qənimətləri bölüşdürməsi haqqında narazılıq var və Peyğəmbər sallallahu aleyhi və səlləm bu narazılığı aradan qaldırmaq üçün deyir ki, mən kimin dostuyamsa, Əli də onun dostudur. Və bu narazılığı Peyğəmbər sallallahu aleyhi və səlləm aradan qaldırmaq üçün bu sözləri işlədir. Lakin biz bugün görürük ki, bu hədisi bəziləri başqa cür istifadə edir, hətta bayrama çevirirlər. Ümumiyyətlə, bu cür məsələləri, yəni 4 xəlifənin xəlifə olmasını bütün ümmət ittifaqla qəbul edibdir. Lakin məlum tayfadan başqa, məlum yəni kimlər ki bunu inkar edir, onlardan başqa. Zatən İmam Əli radiyallahu anhu xəlifə oldu, bəli oldu, bunları öz alimləri də deyir. Öz alimləri də deyir ki, birinci olmadı, dördüncü oldu. Amma biz deyirik ki, elə dördüncü olmalıydı. Fəzilətdə də 1, 2, 3, 4, Əbu Bəkir radiyallahu anhu, Ömər radiyallahu anhu, Osman radiyallahu anhu və Əli radiyallahu anhu Əhl-i Sünnənin ittifaqı ilə fəzilətdə eynidirlər. Və məsələ budur. Lakin kimsə bu məsələləri qabardır, belə bir bayram keçirir və bu məsələni yenə Əhl-i Sünnəyə düşmənçilik üzərində qurur, məzhəb davası, təriqət davasına çevirir. Şək yoxdur ki, bu insanlar düzgün hərəkət etmirlər.
Və şək yoxdur ki, tarix boyu müsəlmanlar arasına düşmüş düşmənçiliyi bir növ körükləməyə, qızışdırmağa çalışırlar. Məsələlər bu cür qoyulmalı deyil, məsələlər elmi şəkildə düzgün izah olunmalıdır. Təbii ki, bu mövzu həddindən artıq geniş mövzudur. Orada baş verən tarixi proseslər, müxtəlif rəvayətlər var. Hədisin müxtəlif ləfzlərində kiçik fərqliliklər olmaqla mənası budur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən kimin dostuyamsa, Əli də onun dostudur. Beləcə söhbət bağlanır. Lakin görünür ki, bəzi insanlar tarixi düşmənçilikləri, xüsusən də Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrinə qarşı olan tarixi düşmənçiliyi tərk etmək istəmirlər.